videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bakıda fəaliyyət göstərən HB Güvən Klinikası məhkəməliyə olub. Publika Az Qafqaz İnfoya istinadla xəbər verir ki, tibb müəssisəsini məhkəməyə vətən müharibəsi qazisi Hüseynov Ülvi Məsumoğlu verib. İddiaya görə, qazinin HB Güvəndə ayağı amputasiya olunan zaman digər ayağı əməliyyat zamanı yandırılıb. Belə ki, iddiaya görə, əməliyyatda qanın qarşısını almaq üçün istifadə olunan cihaz partlayıb və qazinin ayağını yandırıb. Bunun nəticəsində Hüseynovun bir barmağı da amputasiya olunub. Əməliyyat tanınmış professor dramatoloq Çingiz Əlizadənin rəhbərliyi ilə keçirildiyindən o da məhkəmədə cavabdeh qismində çıxış edəcək. 22 yaşlı qazi məhkəməyə müraciət etməklə maddi və mənəvi ziyanın ödənilməsini tələb edir. İşə Binəqədi rayon məhkəməsində hakim Nigar Nəbzadənin sədrliyi ilə baxılacaq. Qeyd edək ki, Ülvi Hüseynov ötən ilin aprelində Yaşad Fondu tərəfindən Türkiyəyə müalicəyə göndərilən qazilər sırasında idi. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.